əvvəllər biz 5-10 məhsul arasında seçim edirdiksə, artıq həmin məhsulların sayı yüzlərlə və ya hətta minlərlə olur. Belə olan halda da biz təbii olaraq, bizim beynimizin gücü kifayət eləmir ki, biz onların hamısını detallı şəkildə analiz edək və məlumatlı bir seçim edək. Rəqəmsal dünya və rəqəmsal platformalar bizim həyatımızın artıq ayrılmaz bir hissəsinə çevrilib. Onlar bizə bir çox yerlərdə kömək eləyir və bu yerlərin biri də seçim eləmə ssenariləridir. Əvvəllər biz nəsə almaq, nəyəsə baxmaq istədikdə həmin əşyaların satıldığı yerlərə fiziki olaraq gedirdik. Məsələn, biz təyyarə bileti almaq istəyirik, gedirik səyahət bürosuna və orada bizim qarşımıza 5-10 həmin halda mümkün olan seçimlər qoyulur və biz onları analiz edərək onların birini seçirik. Lakin indi rəqəmsal platformaların bizim həyatımıza gəlməyi ona gətirib çıxarıb ki, əvvəllər biz 5-10 məhsul arasında seçim edirdiksə, artıq həmin məhsulların sayı yüzlərlə və ya hətta minlərlə olur. Belə olan halda da biz təbii olaraq, bizim beynimizin gücü kifayət eləmir ki, biz onların hamısını detallı şəkildə analiz edək və məlumatlı bir seçim edək. Belə olan halda insanlar seçim paralisi deyilən bir hadisə yaşayırlar və bu da nə insanlara, nə də ki, həmin o seçimləri verən platformalara, bizneslərə xeyirlidir. Bunun qarşısını almaq və istehlakçılara kömək eləmək məqsədi ilə tövsiyə sistemləri yaradılıb. Tövsiyə sistemləri ilk olaraq nədir? Onlar alqoritm əsaslı alətlərdir və həmin alətlərin əsas məqsədi ondan ibarətdir ki, həmin o onlarla, yüzlərlə və ya hətta minlərlə seçim arasında bizə maraqlı ola biləcək və bizim seçə bilmə ehtimalımız ən yuxarı olan 5 və yaxud 10 seçimi bizim qarşımıza çıxarır və nəticədə biz yenə də əvvəlki o adət elədiyimiz fiziki seçim mərhələsinə bizi bir növ virtual olaraq daşıyır. Belə olan halda biz bütün o elementləri, bütün o seçimləri bir-bir analiz edib normal və məlumatlı seçim edirik. Lakin bir məsələ burada var ki, bu rekomendasiya sistemləri, tövsiyə sistemləri, bunlar yalnız həmin istehlakçının şəxsi profil məlumatlarından və onun şəxsi zövq profilindən istifadə eləmir, onlar həm də ona göstərilən seçimlərin öz dəyərlərindən istifadə edir. Məsələn, gəlin Spotify və yaxud Netflix-dən söhbət eləyək. Biz hansısa Netflix-də kino izləmək istəyiriksə, həmin kinonun göstəriciləri ola bilər, məsələn, onun rejissoru, onun janrı, hansı aktyorlar var, uzunluğu nə qədədir və ona hansı qiymət verilib kritiklər tərəfindən. Belə olan halda həmin tövsiyə sistemləri təkcə o məlumatlardan, yəni istifadəçinin məlumatlarından yox, bu məlumatlardan da istifadə edir. Belə olan halda isə biz iqtisadiyyata nisbətən yeni anlayış olan kontekst effektləri müşahidə edirik. Kontekst effekt nədir? Kontekst deyəndə biz bizim seçim eləmə prosesinə birbaşa müdaxilə edən və bizim seçimin nəticələrini dəyişə biləcək faktorlar toplusunu nəzərdə tuturuq. Bunlara nə aiddir? Seçimin zamanı, seçimin hətta ola bilər ki, seçim edəndə hava necə idi, o da bizim seçimimizə təsir eləyir. Ənənəvi iqtisadi nəzəriyyə deyir ki, insanlar nəsə seçim edəndə iki məfhumdan təsirlənirlər. Birinci, öz şəxsi zövq profilləri, ikinci də həmin seçəcəyi əşyaların və yaxud məhsulların göstəriciləri. Sadə bir misal çəkək, tutaq ki, biz telefon almaq istəyirik. İki telefon var, A və B. A telefonunun kamerası güclüdür, qiyməti bahadır. B telefonunun isə kamerası nisbətən zəifdir və qiyməti də ucuzdur. Belə olan halda, hansı insan üçün ki, onun telefonun qiyməti önəmlidir, həmin insan əlbəttə ki, B telefonuna mail göstərəcək. Kim üçün isə telefonun kamerası daha önəmlidir, həmin insan qiymətə fikir verməyərək A telefonuna doğru gedəcək. Uzun müddət belə düşünülürdü ki, insanın bu seçimini idarə edən, seçimə təsir edən məhz bu iki amildir. Lakin 70-ci illərdən başlayaraq Tversky ilk olaraq eksperimental yolla sübut etdi ki, insanın seçiminə nəinki həmin bu iki amil, bundan əlavə seçim səbətində olan digər seçilməli olan məhsullar da birbaşa təsir edir.
O bu məfhumu kontekst effekti adlandırdı və günümüzdə kontekst effektlərinin 13-ə yaxın növü eksperimental və empirik yolla sübut olunub. Bu sübut olunma sahələrinə psixologiya, marketing, hətta hüquq sahəsi də aiddir və o bu məfhumlar içərisində əsas üçünü müəyyənləşdirmişdi. Birinci cəlb etmə effekti, ikinci kompromis effekti, üçüncü isə oxşarlıq effekti. Cəlb etmə effekti nədir? Xatırlayaq o 2 A və B telefonlarını. Biz seçim səbətinə 3-cü S telefonunu əlavə edirik. S telefonu qiymət və kamera baxımından B telefonundan yaxşıdır, yəni qiyməti ondan biraz bahadır, kamerası biraz yaxşıdır, lakin A telefonundan çox aşağıdır ona nisbətən. Belə olan halda insanlar özləri də bunun fərqinə varmadan A telefonuna üstünlük verməyə başlayacaqlar və daha az insan B telefonunu seçməyə başlayar. Bu cəlb etmə effektidir. İkinci effekt kompromis effektidir. Kompromis effekti odur ki, biz qərar vermədə çətinlik çəkdiyimiz zaman adətən kompromis bir məhsul və yaxud həll axtarırıq. Yenə qayıdırıq əvvəlki AB telefonlarına, üçüncü bir S telefonunu biz oraya əlavə edirik. Həmin telefon bir növ A nəmbərin ədədi ortasıdır. Yəni, kamerası o ikisinə baxanda ortadadır, qiyməti də o ikisinə baxanda bir orta qiymətdir. Belə olan halda insanlar başlayır çətinlik çəkməyə, ana analiz edir, beyni analiz edir, bilmir hansı daha yaxşıdır və birdən S ortaya çıxanda insanlar düşünür ki, hazır bu S var, bu mənim üçün kompromisdir, daha çox əziyyət çəkməyim və elə o kompromis məhsulu seçim. Üçüncü, ən çox yayılan, ən çox araşdırılan kontekst effekti də oxşarlıq effektidir. Oxşarlıq effekti onu deyir ki, əgər biz hansısa bir məhsula oxşar bir məhsul bizim seçim səbətimizə daxil olursa, bizim həmin o iki məhsulu, nəzərə alsaq ki, 3 cəmi məhsul var, həmin o iki məhsulu seçmə ehtimalımız azalır. Bunu gəlin əyani deyək, S telefonu gəlir, S telefonu A telefonuna çox oxşuyur. Məsələn, ola bilər ki, eyni markadır, rəngi fərqlidir. Belə olan halda insanın o iki bir-birinə oxşar məhsulu araşdırıb seçim eləmə ona ağır gəldiyi üçün insan o iki seçimə oxşar olmayan, tamam fərqli B telefonuna meyil göstərməyə başlayır. Bu kontekst effektləri tövsiyə sistemlərində günümüzdə çox geniş istifadə olunur və bizneslər tərəfindən müxtəlif məqsədlər üçün bu kontekst effektləri istifadə olunur. Ən birinci məqsəd odur ki, marjası yuxarı olan məhsulu insanların gözü qarşısında daha önə çıxarmaq. Məsələn, tutaq ki, bizim əlimizdə yenə A və B var, bizim A telefonundan əldə elədiyimiz gəlir daha çoxdur. Bizim marağımızdadır ki, bir biznes olaraq insanlara elə bir üçüncü S telefonunu verək ki, həmin telefon anı insanların gözündə daha cəlb edici eləsin və cəlb etmə effekti də buradan gəlir. Əgər bu misal yəni bizə çətin gəlirsə, gəlin sonuncu dəfə kinoteatra gedəndə aldığımız popkorn alma səhnəsini canlandıraq. Kiçik popkorn var 300 qram, məsələn 3 manata, böyük popkorn var 600 qram 6 manata. Mən biznes sahibi olduğum üçün mən deyirəm ki, insanları 6 manatlıq popkorna sövq eləyim. Bunun üçün mən nə edirəm? Mən bir orta popkorn, 400 qramlıq orta popkorn ora əlavə eləyirəm həmin seçimə və onun qiymətini edirəm 5 manat. Belə olanda popkornun miqdarının qiymətinə nisbəti elə də yaxşı olmur və insanlar baxır ki, bu 400 qrama mən 5 manat verəcəyimə, elə 600 qram verərəm, 600 qramlığı 6 manat verərəm. Belə olan halda biznes özü fərqində olaraq insanların daha marjası yüksək olan bir məhsula insanları sövq edir. İkinci bir hal odur ki, bizneslər yeni məhsulları insanların önünə çıxarır. Bu nə ola bilər? Məsələn, gəlin adi telefon misalından gedək. Eyni bir brendin yeni bir telefonu ortaya çıxır və həmin telefonu insanın gözlərində daha da məşhur eləmək üçün o telefonun yanına iki bir-birinə oxşar fərqli telefon qoyulur və insan oxşarlıq effektinin təsirindən təsirlənərək oxşar olan telefonları yox, məhz fərqli olan və biznesin bizim gözümüzdə önə çıxarmaq istədiyi məhsula doğru biz gedirik. Üçüncü bir variant, üçüncü bir strategiya odur ki, bu da ən çox istifadə olunur insanın götür-qoy elədiyi, daha çox elədiyi məqamlarda. Məsələn, telefon və yaxud kompüter alanda biz daha çox düşünürük, nəinki popkorn alanda.
Belə olan halda müəssisənin və biznes platformasının marağı ondadır ki, insanın qərar qəbul eləmə vaxtını mümkün qədər kiçiltsin. Yəni, siz analizə daha çox vaxt sərf eləməyin, almağa daha çox vaxt sərf eləyin. Bunun üçün biznes 2 A və B telefonların arasında kompromis ortaq bir telefon modeli qoyur ki, insanların həmin o kompromis modeli seçmə vaxtı daha azdır olduğu üçün, yəni insanlar əziyyət çəkib, daha çox vaxt sərf eləyib o 2 A və B arasında seçim eləməkdənsə, hazır kompromis olaraq bir C modelini seçirlər və həmin biznesin insanlardan əldə elədiyi gəlir bu yolla maksimallaşır. İstehlakçı nöqteyi nəzərindən tövsiyə sistemləri çox uğurlu və yeni modern bir alətdir. O bizə əvvəllər bizim qarşımıza çıxmayacaq, özümüzün tapa bilməyəcəyimiz və hətta mövcudluğundan belə xəbərimiz olmayan yeni məhsulları, daha maraqlı məhsulları və bizim profilimizə daha uyğun məhsulları qarşımıza çıxarır. Məsələn, gəlin Spotify-dan misal gətirək. Spotify-ın tövsiyə alqoritmi ümumiyyətlə sənayedə, mühəndislikdə ən inkişaf eləmiş alqoritmlərdən sayılır və o tövsiyə alqoritminin istehlakçılara xeyri bundan ibarətdir ki, onların daha əvvəl heç mövcudluğundan xəbəri olmayan musiqi janrları onların qarşısına çıxarır, musiqiçilər onların qarşısına çıxarır. Hətta ola bilər ki, mən məsələn rap xoşlayıram, rock xoşlayıram, Spotify mənim profilimi götürür və mənə rap rock və yaxud new metal janrında musiqi parçaları tövsiyə eləməyə başlayır və mən Spotify-dan məmnun qaldığım üçün oradakı öz abunəliyimi davam etdirirəm və Spotify mənim kimi sistemdən razı istehlakçıların sayəsində öz sistemini daha da təkmilləşdirir və daha çox insana yardım edir. Kontekst effektləri isə bizim istehlakçı nöqtəyi nəzərdən bizim üçün bu effektləri başa düşmək və bu effektlərin bizə elədiyi təsirdən agah olmaq çox önəmli məsələdir. Çünki bizim marağımızla biznesin maraqları həmişə üstə düşmür. Bizim marağımızda olan şey işdən gələndən sonra bizi rahatlatacaq və yaxud bizi dincəldəcək bir musiqiyə və yaxud filmə baxmaqdırsa, platformaların məqsədi bizi mümkün qədər o platformada kontent mənimsəməyə, yaxud bizim istəmədiyimiz, heç bizim ağlımızdan da keçməyən məhsulları bizə aldırmağa vadar eləməkdir. İstehlakçı olaraq kontekst effektlərin bizə verdiyi təsirlə mübarizə aparmaq üçün 3 mühüm strategiya biz tətbiq eləyə bilərik. Birincisi, bu effektlərdən agah olmaq. Agah olmaqdır ki, bu effektlərin həqiqətən də bizə təsir elədiyini birinci qəbul eləmək və qəbul elədikdən sonra həmin situasiyalarda biz daha dərin özümüzü, daha dərin düşünməyə vadar eləməliyik. Həqiqətən də mənim bu almaq istədiyim, hal-hazırda almaq istədiyim məhsul mənim öz seçimimdirmi? Yoxsa mən sırf bu məhsullar burada var deyə mən bu məhsul almaq istəyirəm? İkinci zaman məsələsidir. Bütün araşdırmalar göstərir ki, və bu araşdırmalar müxtəlif sahələrdə olub, zaman kontekst effektlərinin təsirini azaldır. Bu nə deməkdir? Məsələn, biz bu iki telefon arasında qalmışıq A və B və tövsiyə sistemi bizə üçüncü bir telefonu tövsiyə eləyir. Biz əgər qısa zaman müddətində tez qərar verməliyiksə, biz həmin o effektin təsirinə düşürük və o iki telefondan birini və yaxud kompromis kimi C telefonunu seçirik. Hətta daha yaxşı bir misal gətirim. Kinoteatra gedəndə ki, biz popkorn alırıq. O popkornu adətən biz seansa gedən yolda alırıq. Yəni, artıq bilet əlimizdə biz seansa gedirik 2-3 dəqiqə qalıb və kassir də bizi istər-istəməz tələsdirir ki, həm də arxada növbə var, biz vaxt qıtlığı var və biz tez qərar verməliyik. Belə olan halda bizim kontekst effektlərinin təsirinə düşmə ehtimalımız və həmin o təsirin öz miqdarı da olduqca artır. Lakin biz əgər bizim verəcəyimiz qərar zamanda limitli deyilsə, yəni biz heç elə tələsmiriksə, biz sadəcə bir az bu haqda düşünüb, daha kontekst effektlərdən azad olmuş bir qərar qəbul edə bilərik. Biz nə qədər çox düşünürüksə, həmin o kontekst effektin bizə verdiyi təsir o qədər azalır və nəticədə biz daha məlumatlı və həqiqətən də özümüzün istədiyimiz, bizim maraqlarımıza uyğun olan seçimi eləyirik. Üçüncü strategiya o ola bilər ki, biz kənar məlumat bazasından istifadə eləyək. Məsələn, biz Amazonda telefon axtarırıq, Amazon bizə öz telefon tövsiyələrini verir və həmin tövsiyələrin altında istehlakçıların rəyləri olur. Əlbəttə ki, o rəylər Amazona xasdır və yalnız Amazondan o telefonu alan insanların rəyidir.
Bu biraz bizdə bias yarada bilər. Və onun qarşısını almaq üçün biz kənar platformalarda və yaxud öz dost çevrəmizdə, öz tanış çevrəmizdə həmin telefondan istifadə edən insanların fikirlərini əldə edə bilərik və yaxud digər review tipli, yəni həmin məhsulu alıb yoxlayıb öz fikrini bildirən YouTube kanalları var və yaxud onlayn platformalar, bloqlar var. Biz onlardan istifadə edərək kənar üçüncü bir şəxsin bu məhsul və ya məhsullar toplusu haqqında fikirlərini öyrənə bilərik və o bizim daha məlumatlı qərar qəbul eləməyimizə gətirib çıxarar. Lakin həmişə tövsiyə sistemlərinin bu tövsiyələri ilə mübarizə aparmaq bizim marağımızda deyil. Belə ki, əgər bizim qarşımızda olan seçim səbəti kifayət qədər böyükdürsə, bizim əlbəttə marağımızdadır ki, biz o tövsiyə sistemlərindən istifadə eləyək. Və olan halda biz öz beynimizi o qədər yormuruq və həqiqətən də həmin vaxt bizə daha vacib olan işlərə öz beynimizin limitli resurslarını sərf eləyə bilərik. Biznes nöqtəyi nəzərdən də tövsiyə sistemləri və kontekst effektlərindən istifadə bir növ istehlakçıların maraqları ilə zidd olduğu üçün burada müəyyən nüanslar var ki, bizneslər də o nüanslara diqqət eləsələr, istehlakçıların maraqlarına maksimum xidmət eləməklə öz maraqlarını da maksimum səviyyədə güdə bilərlər. Birinci məsələ burada məxfilik məsələsidir. Ola bilər ki, istehlakçıların şəxsi məlumatlarından istifadə eləmək və yaxud istehlakçıları bir növ hansısa bir qərara təşviq eləmək o insanların məxfiliyinə bir növ biz hücum eləmiş kimi oluruq və insanlar düşünür ki, bu sistem belə eləyirsə, mən bu sistemdən istifadə eləmək istəmirəm və bir müddətdən sonra artıq o istifadəsini dayandırır. Digər bir məsələ də odur ki, biznes kontekst effektlərini öz xeyrinə, kontekst effektlərinin təsirinə düşən seçimləri bir növ vizual olaraq fərqləndirməklə istehlakçılara kömək eləyə bilər. Məsələn, biz əgər telefon seçiriksə, A və B, platforma bizə tövsiyə eləyə bilər ki, belə bir kompromis bir seçim var. Belə olan halda istehlakçı onun seçiminin manipulyasiya edildiyini o qədər də qəbul etmir və nəticədə istehlakçı həqiqətən də canı könüldən öz seçimini edir. Üçüncü bir məsələ də budur ki, bəzi insanlar təbii olaraq alqoritm əsaslı platformalardan sırf onun əsasında alqoritm durur deyə çəkinirlər. Buna alqoritmik çəkinmə deyilir və platformalar bundan da xəbərdar olmalıdırlar ki, kontekst effektlərindən daha çox istifadə eləmə, insanların fikrinə manipulyasiya eləmə və müdaxilə eləmə kimi həmin insanlar tərəfindən qəbul oluna bilər və bu nəticədə onları alqoritmik əsaslı alətlərdən daha da uzaqlaşdıra bilər. Ona görə bu məsələyə diqqət eləmək lazımdır və mümkün qədər istifadəçi interfeysi və yaxud chat kimi funksiyalardan istifadə edərək insanlara bir növ alqoritmlə yox, insan tərəfindən düzəldilən alqoritmlə, yəni insan üzülü bir alqoritmlə söhbət və yaxud kommunikasiya eləmək hissi platformalar insanlara verməlidirlər. Kontekst effektlər kifayət qədər maraqlı və hətta bu qədər araşdırmalar olmasına rəğmən kifayət qədər araşdırma az olan bir sahədir və onun bizim günümüzdə olan təsirləri rəqəmsallaşma artdıqca, getdikcə böyüyəcək və ona görə biz bu effektlərdən agah olmalı və onlarla bizə lazım olanda mübarizə aparmalı, bizim marağımıza olanda isə onları öz gördüyü işi görməyə davam etməyini təmin eləməliyik. Thank you.